Ukraynadakı müharibə davam edərkən Rusiya və Çinin sosial sahələrlə yanaşı hərbi müstəvidə də yaxınlaşmasını biz görürük. Hətta bu yaxınlaşma müttəfiqlik səviyyəsinə də çatıb. Ötən ay Çin Xalq Respublikası sədri Si Jinping Moskvaya getdi. Eləcə də hazırda Çinin müdafiə naziri olan Li Shanfun da bu ölkədə səfərdə idi. Yəni Rusiyada. Əslində bunlar hər biri bir sübutdur az əvvəl səsləndirdiyimiz tezislərə. Təbii ki, hazır ki vəziyyət ən çox qərbi narahat edir desək yanılmarıq. Rəsmi Pekin hər nə qədər iki ölkə arasında əməkdaşlığın qarşı durma yaratmamaq prinsipinə əsaslandığını desə də, Çinin Kremlə hərbi yardım edib etməyəcəyi sualı hələ də gündəmdədir. Yəni qərb buradan bir zəmanət almayıb. Bəs Pekin Şərqi Avropadakı müharibənin tərəfi olacaqmı? Əgər Kreml Çinlə münasibətlərində umduğunu tapa bilməsə, bu müharibənin gedişatına təsir edəcəkmi? Sualların cavabı üçün sujetimiz var, izləyək. Çinin Müdafiə Naziri Li Shanfunun Moskva səfəri davam edir. Bu, ötən ay Müdafiə Naziri və Dövlət Müşaviri təyin edilən Shanfunun ilk beynəlxalq səfəri olduğundan xüsusi əhəmiyyət kəsb edir. Birinci ziyarətin Rusiyaya edilməsi isə Moskva-Pekin münasibətlərinin gələcək perspektivi baxımından önəmli olmaqla yanaşı, Jinping hökumətinin xarici siyasətdəki mövqeyini də açıq şəkildə ortaya qoyur. Belə ki, Müdafiə Naziri Moskvaya gəlmədən qısa zaman öncə Fransa Prezidenti Emmanuel Macron və Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbock Çinə səfər etmişdi. Paris və Berlin rəsmiləri hətta pərdə arxasında Pekindən Kremlə qarşı yardım istəmişdilər. Sözü gedən siyasətçilərlə görüş zamanı Jinping neytral reaksiya versə də, indi Shanfunu Moskvaya göndərməsi seçiminin Kremldən yana olduğunu deməyə əsas verir. Yəni Çin qərb ölkələrinin xarici təzyiqlərinə görə Rusiya ilə hərbi əməkdaşlıq səviyyəsini azaltmağı planlaşdırmır. Bunu dünən Rusiya prezidenti Vladimir Putinlə görüşündə Çin Xalq Respublikasının müdafiə naziri də təsdiqləyib. Li Shanfu bildirib ki, iki ölkənin güclü əlaqələri var və bu münasibət soyuq müharibənin ittifaqlarından üstündür. Bununla belə, onun sözlərinə görə Moskva ilə Pekin arasındakı əməkdaşlıq bloklara qoşulmamaq, üçüncü tərəflə qarşı durma yaratmamaq prinsipləri üzərində qurulub. Pekin rəsmisinin bu çıxışı əslində kollektiv qərbin narahatlığına da müəyyən qədər cavab verir. Yəni, Pekin Ukraynadakı münaqişədə heç bir tərəfə silah satmayacağını işarə edir. Jinping administrasiyasının hər iki cəbhənin də maraqlarına zərbə vurmaqdan yayınması onun diplomatik yola üstünlük verərək özünün qlobal siyasi arenada nüfuzunu artırmağı planladığına işarə edir. Çin Müdafiə Nazirinin verdiyi bəyanatda tərəflərə silah satılmayacağını qeyd etməsi, iki ölkə arasındakı münasibətlərin hazırki kontekstdə müharibədən diplomatik kontekstə keçməsi baxımından olduqca vacibdir. Yəni, rəsmi Pekin açıq şəkildə bildirir ki, biz Ukrayna müharibəsində bir tərəfi tək başına müdafiə etmir və ya da silahlandırmır, əksinə prosesi normallaşdırmağa çalışırıq. Bu baxımdan hesab edirəm ki, Çin indiki məqamda Rusiya və Ukrayna müharibəsində uzlaşdırılır. Başlıca bir tərəf olmaq üçün əlindən gələni edir. Çin, Rusiya-Ukrayna müharibəsinin sona çatmasında vasitəçi olmaq istəyir. Xatırlamaq lazımdır ki, Səudi Ərəbistanı və İran məhz Pekinin vasitəçiliyi ilə barışıb. Jinping hökuməti bu missiyasını davam etdirmək istəyir. Ona görə də Çin Müdafiə Nazirinin Moskva səfəri hər nə qədər hərbi kontekstdə şərh olunsa da, düşünürəm ki, iki ölkə arasındakı münasibətlərə siyasi perspektivdən baxmaq lazımdır. Çin-Rusiya cütlüyü Sakit Okean, Yaxın Şərq və Afrikada Birləşmiş Ştatlar hegemoniyasına qarşı mübarizə aparan nəhəng siyasi güc mərkəzləri hesab olunurlar. Həm Moskva, həm də Pekin NATO ilə bağlı bir çox məsələlərdə ortaq yanaşmalara malikdirlər. Məsələn, NATO-nun genişlənmə siyasəti hər iki ölkənin maraqlarına ziddir. Bu səbəbdən də Pekinin Moskvanı dəstəkləməsi təəccüblü deyil, amma artıq bütün dünyada hegemon olmağı hədəfləyən Çin qərbin sanksiyalarını da gözə ala bilməz. Odur ki, bu məsələdə ehtiyatlı davranacaq. Moskva Pekinin orbitinə daxil olar onun hərbi gücündən yararlanmağı hədəfləsə də, ən yaxşı halda qərblə münasibətlərini tənzimləmək üçün Çinin siyasi təsir gücündən faydalana bilər. Çin bu çətin zamanda Rusiyaya bir dəstək göstəriş elədi, dəstək nümayiş elədi və artıq qərb ictimaiyyətinə Rusiyanın tək olmadığını göstərdi və bununla da əslində Rusiyada bir ən azından əhval-ruhənin qalxmasına səbəb oldu. Eyni zamanda Putin artıq masada qərblə, Rusiya qərblə daha açıq, aydın şəkildə öz şərtlərini ortaya qoya biləcək, çünki Çinin yanında olmasını göstərərək əslində çox da zəif olmadı. Da qərbə qarşı duruş göstərə biləcəyini göstərə bilər. Digər tərəfdən isə Çin öz geosiyasi maraqları naminə bu cür bir addım atdı və əslində göstərir ki,
Əgər Çinin maraqları nəzərə alınmazsa, Çinin Tayvan ilə bağlı münasibətdə deyək ki, problemlər nəzərə alınmazsa, o zaman Çin açıq şəkildə Rusiyaya dəstək verə bilər. Çin öz sülh məramlı roluna ehtiyatla yanaşır. Buna görə də Rusiya ilə strateji tərəfdaş olduğunu elan etməkdən çəkinməsə də, Ukrayna məsələsində təmkinli hərəkət edir. Eyni zamanda həm eskalasiya, həm də uzun müddətli müharibə Pekinin maraqlarına uyğun deyil. Odur ki, indi Çinin Rusiyaya müharibəni davam etdirmək üçün silahlar göndərməsi real görünmür. Bu isə Çinlə müttəfiqliyi sayəsində Ukraynadakı müharibənin gedişatında böyük uğurlar əldə etmək istəyən Rusiyaya ağır zərbə mənasını verir. Xüsusilə də Ukraynanın əks hücumu ərəfəsində yardımla bağlı planları suya düşən Moskvanın çətin günlər yaşayacağını ölkə daxilindəki elitada proqnozlaşdırır. Bu iddianı Rusiyanın Wagner özəl hərbi şirkətinin rəhbəri Yevgeni Prigojinin müharibəni dayandırmaqla bağlı çağırışı daha da gücləndirib. Belə ki, Prigojinin fikrincə ideal variant müharibənin başa çatdığını elan etmək hamıya xüsusi hərbi əməliyyatda Rusiyanın planlaşdırdığı nəticələr əldə etdiyini açıqlamaq vaxtıdır. Onun bu açıqlamasını isə əslində Ukraynanın əks hücumda uğurlu olacağına işarə kimi də qəbul etmək olar. Digər ehtimalla isə Yevgeni Prigojin elita daxilindəki çəkişmələrə görə Moskvanın hərbi məğlubiyyəti ilə bağlı ssenari ortaya atır. Nəticədə sonrakı mərhələdə bundan yararlanmağa çalışır. Bütün faktları birləşdirdikdə isə Rusiyanın çətin dönəmdən keçdiyi bütün çılpaqlığı ilə üzə çıxır. Təbii ki, hadisələrin belə cərəyan etdiyi bir vaxtda Kremlin Pekinə çox ehtiyacı var. Amma Çin pərdə arxasında müəyyən razılaşmalara keçsə də hələ ki açıq dəstək verməkdən yayınır. Görünür Pekin müəyyən mənada gözləmə mövqeyindədir. Qərb Çinə Hind Sakit Okean hövzəsində güzəştə gedərsə, Çin neytrallığını qoruyacaq. Əks halda isə Çin Rusiyanın yanında qəti mövqe alacaq.